Salam hörmətli kanal izləcilərimiz. Mən sizə bu günləri Xırdalanda Heydər parkından 200 metr içəridə yerləşən belə bir həyət evi təqdim edirəm. 1 tam 18 sotun içində tikilib. Həyətində gördüyünüz kimi rahatlıqla 2-3 maşın girən həyəti var. Geniş böyüklük bir həyət var. Suyu, qazı, işığı daimidir. Ətraf tam yaşayışdan ibarətdir, yolu asfaltdır. Hətta gördüyünüz kimi belə güllər də əkilib. Geniş böyük bir həyətə malikdir. Burada evin arxasında isə belə bir yeri var. Bura da qladovka kimi istifadə edə bilərsiniz. Bakı həyətin tam şəkildə göstərin. Bu şəkildə də həyəti. 3 otaqdan ibarətdir ç otaqdan ibarətdir. Burada isə nəzərdə tutulub ev yəsi, santral köfşə nəzərdə Bu evin içində olan sanitar pokoşluğu burada nəzərdə tutub, yəni ki Buradan daxil olunuruq evimizin giriş hissəsinə. Giriş hissəsidir. Burada solda yerləşir mətbəx. Mətbəx mebeli burada təzə yığılıb. Mətbəx mebeli qalacaq. Burda belə bir qonaq otağı. Burda yerləşir. İkinci otaq. Otaqlar genişdir. Hər bir otağında özünün müstəqil pəncərəsi var. Burda isə yerləşir üçüncü otağımız. Evin sənədi çıxarışdır. Bu evimizin qiyməti mən sizə son qiymət deyəcəm. Qiyməti 47.000 manatdır. 1.8 sotdadır, 3 otağlıdır. Qiyməti son qiymət deyirəm sizə 47.000 manat. Kanalımıza abunə olursunuz, linkdən nömrə qoyacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Mən bu həyət evini sizə göstərməkdə Yenilənsə olacaq. Görünə biləcəksən.